Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Soydaş proqramını sizə Gürcüstanın Borsalı elinin Armudlu kəndindən, Armudlu yaylasından təqdim edirik. Bura 2009-cu ildən əsası qoyulan Elat yurdudur və bugün 2 ildir, artıq 3-cü ildir ki, Elat ənənəsi Gürcüstanın hakimiyyəti tərəfindən müəyyən qədər məhdudlaşdırılsa da, amma əhali gördüyünüz kimi dəstə-dəstə məhz Elat yurduna gəlir. Biz də Bakıdan, Azərbaycandan, bundan başqa Türkiyədən və Avropanın başqa şəhərlərindən olan Elat sevdalıları məhz bugün bura gəldik, Elat yurdunu ziyarətə gəldik. Elat yurdunu ziyarəti biz 2010-cu ildə burada, 2-ci Elatda şəhid olan Mikailin xatirəsini əbədiləşdirilən bir abidədən başlayacaq. Gəlin birlikdə Elat yurdunu ziyarət edək, Elat şəhidini ziyarət edək. Şəhid Mikailin abidəsinin yanındayıq. Şəhid Mikail 2010-cu ildə məhz bu məkanda, aşağıdakı Armudlu gölündə şəhid olduq və ona Elat şəhidi adı, Borsal cəmiyyəti olaraq Elat şəhidi adı verildi. Bugün Borsal cəmiyyətinin üzvləri, Borsal cəmiyyətinin yanında olan hər kəs bura Elat adı ilə gəlir, Elat yurdunu ziyarətə gəlir və Elat yurdunu ziyarət də məhz Mikailin bu abidəsinin yanından keçir. Borsal cəmiyyəti olaraq biz Mikailin abidəsi önünə gül çələngi qoyub, sonra Elat yurdunu ziyarətə gedəcəyik. Allah Teala yurdumuza həməşə xoş gün qismət eləsin, xoş güzəran qismət eləsin, elimizə abadlıq versin, insanlarımızı xoş yaşasın və bir azad yaşasın, ürəkləri dolu yaşasın, hamı bir-birini sevsin, sevilsin, bir-birinə məhəbbət eləsin. Ən böyük məhəbbət yurt məhəbbətidir, vətən məhəbbətidir, el məhəbbətidir. Əgər bir insanda vətənini, yurdunu, o yurdunun adicə bir çiçəyini, bir gülünü, balaca bir ağacını sevmirsə, o insanları sevə bilməz, o heç kəsi sevə bilməz, o heç kəsə lazım deyil. Bugün bizim Borsalı adında bir diyarımızın, hamımızın, ürəyimizin bir parçası olan bu bölgənin bütün insanlarını bağrımıza basırıq və bütün insanların da borcudur, bu yurdu bağrına bassınlar. Bu şəhid balamız 17 yaşında Avropa çempionuydu, heç Borsalıyı görməmişdi, amma üzü Bakıdan, üzü Borsalıya şəhid olmağa gəldi. Bu yurda canını qurban verməyə gəldi. Çünki bir insan canını qurban verməyə hazır deyilsə də, o insan yəni bizdən deyil, necə deyərlər, Peyğəmbər Əfəndimizin dediyi kimi. Allah Teala bu şəhidimizin yerini behişt eləsin və bütün bayramlarımızı, bütün qurbanlarımızı da Allah Teala xoşluqla, gözəlliklə qismət eləsin və bu günümüz mübarək olsun. Bu il, deməli 2009-cu ildən bu yana Armudlu yaylası bütün yurdumuzun, bütün vətənimizin, bütün millətimizin, məmləkətimizin görüş yeridir, ant yeridir, yurda dönüş yeridir, ibadət yeridir, baş əymək yeridir və şəhid olmağa hazır olmaq yeridir. Bu günümüzü Allah bizə qismət eləyir və indən sonra da min illər boyu Allah təala bu günləri bizə qismət eləsin. Allah bir daha rəhmət eləsin, şəhid sanamıza nurla olsun, yeri behişt olsun. Sadəcə olaraq mən biraz şey eləyirəm, gülü gətirin. Zəhmət olun. Allah rəhmət eləsin. Bu bizim çoxumuza örnək olacaq. Bizə sübut elədi ki, yurd uğrunda ölməyə dəyər. Elbəy Cəlaloğlu. Harda? Qarşı edirəm, gəl. Bir də sözlərini söylə. Əziz dostlar, əziz soydaşlar, hamınızı xoş gördük. Rəhbərimiz mübarək olsun. Bugün Osman Məlum gözəl qeyd elədi, Təzbəy də qeyd elədi. Elat ilk şəhid vermişdi və Mikail Orqov, o bilməyənlər üçün deyirəm onu, Avropa çempionuydu. Çox gözəl bir gənc idi, çox sadaqətli, qürurlu bir gənc idi. Və gəldi burada, bu Borçalının torpağını, suyunu, gülünü, səni sevməyə gəldi. Borçalı soydaşlarını sevməyə gəldi və gəldi bu yolda da şəhid oldu. Tam üçün mən də deyirəm ki, Allah yerini cənnət eləsin, Allah ruhunu şad eləsin və Elat bayramınızı təbrik edirəm. Hamınıza can sağlığı arzulayıram, uğurlar arzulayıram, bayramınız bir daha mübarək olsun. Həm Borsal cəmiyyəti adından, həm də öz adından bir daha təbrik edirəm. Və mən hamınızın adınızdan bu Borçalının bir kiçik evladı olaraq bu torpaq önündə, bu yurd önündə, bu
bir havasını dinliyorsunuz mı? Dünyanın heç arasında vallahi bu hava yoktur. Bu güneş yoktur, bu gül yoktur, bu çiçek yoktur, bu güzellik yoktur. Ve böyle bir yurt yoktur. Yurtların şahı olan, padişahı olan biz Elat yurdu önünde ben baş ayıram, diz çöşürüm. Hanınızın yanınızda. Allah şahı. Bu yurdu Allah bize, Allah bize verir. Bundan böyle hoşbahtlı olabilmez. Bundan böyle huzur olabilmez. Bundan böyle inam olabilmez. Ama biz de bir adım atak ayağına. Biz de bir adım atak yurdu sevek. Yurdu sevenleri sevek. Yurdu sünü ölüme gidenleri sevek. Onları bir yere yığanları sevek. Onların hamısının başında bu Elat bayramının başında dayanan Borçalı'nın Borçalı'yı canı hesap eleyen, kanı hesap eleyen, vicdanı hesap eleyen Zelimxan Məmmətlinin könlünə buradan salamlar olsun. Eşk olsun. Zelimxan, bu təşkilatın, yani yurda baş əymək qərarını min illərdir biz yurda baş əyirik. Milyon illərdir baş əyirik. Bu dağlara, bu çöllərə baş əyirik. Amma sonra biz manqurtlaşdıq, unutduq yurdu. Dədəmizin, babamızın bizə verdiyi çörək bizə haram olsun dedikdi Zəlimxan Məmmətli. Və dedi ki, indi halal olsun. Kim yurda dönəcək, kim yurdu sevəcək, kim yurd uğrunda diz çökəcək, baş əyəcək, onlara salam olsun. Zəlimxana da buradan salam olsun. Tam yurdu qədərsindən yurd önündə diz çökürlər. Allah sizi var eləsin. Temur bəy. Buyur qardaşım, hazırlaşdın qiymətlə. Elə mi? Değerli soydaşlar, bugün bizim için çok büyük bayramdır, mühteşem bayramdır. Bu bayram 2009 yılından geçirilir ve neçə iller bundan sonra devam edecek. Bu yolda şehitlerimiz var, şehitlerimiz olacaktır. Vətən uğrunda, millet uğrunda, şehitler, yurd uğrunda şehitler olup olacak da ve bu müqəddəs bir şəhidlikdir. Bu zirvə çox müqəddəs bir şəhidlikdir. Bu balamız bizim gözümüzün qabağında bunlar buxtur. Göründə 2010-cu ildə həyatın fəda verdi. Özdə mən eşitdiyimə görə bundan bir il əvvəl də 17 yaşlarım olmamışdan da bura gəlmək istəmişdi. Amma sərhədə geri qaytarmışlar ki, buna o uşaqlara özüm bilirsiniz ki, sənət istəyirlər ki, valideynləri gərək etibarnamə nə versin. Amma ikinci dəfə yeni cəhdləmiş gəldi və şəhid oldu. Bu millətin yolunda hələ indən sonra çox böyük davalar olacaqdır. Burada indi bəzən görürsən ki, Zəlimxan Məmmətli kimi dostumuza qadağalar qoyurlar bura gəlməyinə, kimisə qarşılanacaqlar, kiməsə nə bilim mən səddlər çəkəcəklər. Amma millətin qabağına səddlər çəkmək mümkün deyil. Bir nəfərin, iki nəfərin qabağına sədd çəkilər, millətin qabağına sədd çəkmək mümkün deyil. Yurdu Osman bəy demişəm. Sevmək lazımdır. Həqiqətən sevmək lazımdır yurdu. Yurdu sevərsən, o yurd sənin. Sevməzsən, o yurd səninki deyil. Gəlib ona başqaları sahib duracaqlar. Bu yurda eşq olsun, bu yurdumuz var olsun, borçalımız hər zaman var olsun. Var olun, var olun. Gördüyümüz bəy Avropadan bu yurda baş əyməyə, diz çökməyə gəlir. Buyurun, qiymət hanım. Gördüyümüz kimi Avropadan tüm Türk dünyasının hər bir yanından bugünkü Elat bayramında Elat yurdunu ziyarətə gəlmiş dostlarımız, qardaşlarımız, bacılarımız var. Mən də bir Şəkidən olaraq, Şəki Türkü olaraq Elat yurdunu ziyarətə gəldim və Türkün ayaq izlərinin dəydiyi bütün torpaqlarımızı qorumaq, öldürmək, onu sevmək, orada ocaq yandırmağı, ocağımızı qorumağı, ocağımızı daha gür yandırmağı hər birimizin borcudur. Bugün biz Elat şəhidini ziyarət edərik. Ruhu şad olsun. Və biz çalışmalıyıq ki, bu tonqalın alovu daha yüksəklərə qalxsın. O 2-3 il əvvəlki izdihamı görmək istəyirəm. Arzu edirəm ki, Borçalı yurdu öz bayramına sahib çıxmağı, sahiblənməyi bacarsın. Və hamını Elata bir nəfər kimi, gələn il bu vaxtı bir nəfər kimi buraya yığışmağı dəvət edirəm. Hər birimizin bayramı mübarək olsun. Zülfəqar müəllim, bu Elata könül verən, yox, can verən, ürək verən bir elə oğlumuzdur. Borçalının gözəl bir ziyalısıdır. Buyur qardaş, hoş gəlmişsiniz. Mən öncə buraya gələn hər kəsə şəkildir. Kimin iç dünyasında haqqa, tanrıya, yurda, torpağa sevgi varsa da bu sevgi Tanrı'ya daha yakınlaşır. Ve bu Elat bayramının təşkilatçılarına başta Zəlimxan Məmmətli olmaq şərtində. Bu bayramın özü birlik bayramı, dostluq bayramıdır. Allah
hamıya can sağlığı kismət eləsin və bayramımız indən belə daha da gür olsun. Sağ olun. Var ol, var ol. Deməli, mən hamınızın nəzərinizə çatdırmaq istəyirəm. Qoy video karta da düşsün. Məhərrəm Yıldız, Borçalı Elat Cəmiyyəti üçün bu yurdun oğlu İstanbulda bu gün ürəyi burada döyünür. Da akşam zəng eləmişdi. Mən oradayam, sizin yanınızdayam dedi. Buradan Məhərrəm Yıldız'a salam göndəririk. Eyni zamanda Yıldıray qardaşımıza salam göndəririk. Hər iki zəng eləmişdi və onlar da bizim yanımızdadılar. Bu günü bütün Türk dünyasının nəzərindədir burası. Zəlimxan bəy, Elət günü mübarək. Ellər bu bayrama çağladı gəldi. Vətən üçün toy düyünü mübarək. Hər kəs sevincindən ağladı gəldi. Mən Zəlimxan bəy və bütün bura gələnləri, qəlbində Elat ruhu olanları bu bayram münasibəti ilə, Elat günü münasibəti ilə təbrik edirəm. Şəhidimizin ruhu qarşısında baş əyirəm və deyirəm, ölüm sevinməsin qoy, ömrünü vermir bada. El qədrini canından daha əziz bilənlər, şirin xatirə tək yaşayacaq qəlblərdə, sevərək yaşayanlar, sevilərək ölənlər. Şəhidimiz bu bayramı sevdi və bu bayramda da rəhmətə getdi. Ruhu şad olsun. Bayramınız var. Çox sağ olun. Mən istəyirəm bayraq atılsın. Yəni, sözümüzün məğzi nədir? Analardır əsas hədəfimiz. Analar balalarına təkcə ana südü verməsin. Yurt sevgisi versin, vətən sevgisi versin. Qoy Allah Teala vətən üçün ölməyi bacarmaq eşqi versin. Vallah nə ki düzü, ilk dəfə buraya gələndə mən Allahdan arzu elədim ki, burada mən şəhid olum. Amma qismət olmadı. Qismət mənə olmadı, Mikailə oldu. Və bu gün buraya gəlməyi bacaranlar, şəhid olmaq üçün gələnlərdir. Hamısına eşq olsun. Və bütün bəyan edirik. Nə qədər dünya var, nə qədər insanlıq var, nə qədər əxlaq var, mənəvi həyat var. Ümumiyyətlə, nə qədər yer üzündə yaşayış olacaqsa da bu üç bayraq bərabər dalğalanacaq. Bu üç bayrağı heç kəs bir-birindən ayıra bilməyəcək. Gürcüstan bayrağı, Azərbaycan bayrağı və Türkiyə bayrağı güc birlikdədir. Allah Teala bu üç birliyi, üç bayrağın birliyini bizim könlümüzdə də bir ışıq yandırsın. Biz də o birliyi görək və heç bir bayrağı bir-birindən aralamağa çalışmayaq. Aralamaq istəyənlərə nifrət, aralamaq istəyənlərə qarğış, aralamaq istəməyənlərə alqış. Allah sizi var eləsin. Elat bayramınız mübarək olsun. Elat yurdunu ziyarətə gəldik. Burada Dmanisova bayramı keçirilir. Amma Elat ənənəsi Dmanisova adı ilə dəyişilsə də bura insanların əksəriyyəti Elat adı ilə gəlib. Elat ənənəsini yaşatmaqdan ötürü gəlib. Biz də Borçalı Cəmiyyətinin üzvləri olaraq Elat yurdunu ziyarətə gəldik. Şəhidimi ziyarət etdik. İndi də yurdumuzu, Elat yurdumuzu ziyarət edəcəyik. Boş gördük ya lafa. Boş gördük. Thank you.
bütün Türk dünyasına, Turan ellerine ve Borçalı Türklerinin bugün anadan olanından 99 yaşında dünya malı keremine kadar her birini Elat yurduna bugün yeniden kadem basmaları, basmamız münasebetiyle tebrik ediyorum. Yüzünüzler olsun, kalbiniz ferahla dolsun, meneviyatınız nece var ele kalsın. Ben bu cür görmüşem, bu cür olanların ömrü de uzun olan kişi de Allah bugün yeniden öz doğma Elat yurdumuzdayız. Elat tedbirindeyiz. Elin kaymağı olan, Elat'ın kaymağı olan bir merkezdeyiz. Başkesidin armutlusunun Elat yaylası. Yani bütün Türk dünyasının Elat yaylası. Bu günümüz mübarek olsun. Ve bu il bildiğiniz gibi, her il olduğu gibi daha doğrusu, bu ilde Borçalı Cemiyeti'nin üzvü olarak Borçalı elinin terakkisinde gösterdiği hizmetlere göre Borçalı Cemiyeti İdare Heyeti'nin 24-7-18 yıl tarihli kararıyla el adamı fahri adına layık görülürler. Onlardan biri Elbey Celaloğlu'dur. Elbey Celaloğlu. Kardeşlerim, kardeşim. Ben Borçalı Cemiyeti'ne, Borçalı Cemiyeti'nin idare heyetinin üzvlerine, o cümleden Borçalı Cemiyeti'nin sözü cevaplarına teşekkür ederim. Ben Borçalı için, Borçalılar için, devletlerimiz için, halklarımız için, onların dostları için xidmətimi özüm mənəvi borcum hesab edirəm və bunu heç zaman nə vaxt eləsi mükafatlar filanlar üçün eləməmişəm, amma bunu verdiyinizə görə sizə bir daha təşəkkür edirəm və hesab edirəm ki bizim bu mübarizəmiz, bizim bu işimiz nə qədər Allah bizə ömür verir, o qədər davam edəcək. Bir daha sağ olun, var olun, Elat bayrağınız mübarək olsun. Sağ ol. Borçalı cəmiyyətinin üzvü olaraq Borçalı elinin İdare heyetinin 24-7 ay 18 tarihli kararıyla el adamı fahri adına layık görünür. Bilirsiniz mi kim? Borçalı için canını kurban elemeye hazır olmuş ve kurban elemiş Rüfet Murat'ıya. Borçalı Cəmiyyətinin üzvü olduğum idarəyətin üzvlərinə, Borçalını sevən, Azərbaycanı sevən, Türk dünyasını sevən hər kəsə bu önəmli mükafatı bizə layiq gördüklərinə görə təşəkkür edirik. Bu bizim üçün əslində bir məsuliyyət yaradır. Hər bir mükafatın arxasında bir məsuliyyət var. İnşallah o yükü şərəflə daşımağa layiq olar. Hər birinizin, bura yaxından uzaqdan gələn hər kəsin Elat bayramı mübarək olsun. Elat ənənəsi dəyişməzdir. Bugün burada biz Elat ənənəsinin bir daha yaşadıldığının şahidi olduq. Biz gəlişimizlə burada yenə də minləri gördük. Bir daha o minlərlə bərabər Elat bayramımızı təbrik edirəm. Qarabağ Məclisinin üzvü Mərkəz Şuşalı, Borçalı elinin tərəqqisində mədəniyyət xadimi kimi göstərdiyi xidmətlərə görə Borçalı Cəmiyyəti İdarə Heyətinin 24-7-18 tarixli qərarı ilə el adamı fəxri adına layiq görünür. Mərkəz bəy yoxdur, həmin Muğan Üçlüyünün üzvü sahib bəy təhvil alacaq. Muğan Üçlüyünün daha doğrusu Muğan sağ ayağının bir tərəfi, sağ tərəfi qardaşımıza verir. Mən deməli
Borçalı cəmiyyətinin üzvü olaraq kənardan çox zamanlar iştirak eləməsə də, bunları özümdən deyirəm, çox zamanlar iştirak eləməsə də məclislərimizdə canı ilə, qanı ilə, vicdanı ilə Borçalı cəmiyyətinin həməşə uğurlarına sevinən, onun uğurlarını öz uğuru sayan Zahid Nəsibov qardaşımız buradadır. Buyursun Zahid. Mən də təbrik edirəm böyük şəkildir. Mən təbrik edirəm böyük şəkildir. Mən təbrik edirəm böyük şəkildir. Mən təbrik gördüyü işlər hamısının mənim ürəyimdədir. Hamısını izləyirəm. Onun kitabını da, onun tezən elətə da, onun Borçalı daftarını keçən ilk dəfə olaraq öz yübüleyimdə mən təbrik edirəm. Bir daha hamısı təbrik edirəm, bir daha təşəkkür edirəm. Bu mənim daha böyük məsuliyyətdir. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Borçalı cəmiyyətinin üzvü olaraq Borçalı elinin tərəqqisində göstərdiyin xidmətlərə görə Borçalı Cəmiyyəti İdarə Heyətinin 24.07.2018-ci tarixli qərarı ilə el adamı fəxri adına layiq görülmüşdür. Təbrik edirik. Zəlimxan Məmmətlinin təbrikini də çatdırıram sizə. Var olun, məlum səbəblərə görə gələ bilmədi, amma ürəyi buradadır. Bütün buradakı tədbir elə onun tədbiridir. Baxın, bəri baxın. Elə dur, yox. Oraya bax, bəri tutdun, buradan tut. Siz bəri bax, tutdun. Bu günləri Borçalı Cəmiyyətinin tədbirinin vətənimiz Gürcüstanda baş tutması ilə əlaqədar olaraq həm Borçalı Cəmiyyətini təbrik edirəm, həm də vətənimiz Gürcüstan dövlətinin Dumanlı rayonunun rəhbərliyini təbrik edirəm ki, Borçalı Cəmiyyətinin bir qədər fasilədən sonra yenidən eldən elata səfərini razılığa gəlindi və bu günləri bu tədbir hər iki tərəfin gələcək müfəqqətlərini bir rəmzi kimi mən qiymətləndirirəm. Bu, Gürcüstan dövlətinin gələcəkdə Azərbaycan xalqı ilə birgə bugünə qədər həyata keçirdiyi siyasətin gələcəyinin parlaq olduğunu biz hamımız bunu görürük və bu inkişaf onu göstərir. Sağ olun. Var ol, var ol. Sağ ol. Var ol, təşəkkür edirəm.
Elat yurdundayıq. Bugün burada minlərlə insan Elat deyib gəlib. Bax, gördüyünüz kimi Elatın ənənəsinə uyğun olaraq cıdır yarışları var. Burada artıq 2009-cu ildən bax bu yurtda, Armudlu'da, Armudlu yaylasında keçirilən Elat bayramları heç zaman sönmədi. O ənənə bugün də insanlar tərəfindən yaşadılır. Burada qara zurna səsini eşidirsiniz. Bu bir tərəfdə at gənclər cıdır yarışına çıxıblar. Bax, Elat ruhu bu cür yaşayır. Elat bayramınız mübarək olsun. Bizdən artıq Elat bayramına toplaşan bax bu gənclər yenə də öz atları ilə əski zamanlarda olduğu kimi bu yurda gəliblər. Atalarımızın, babalarımızın qoyduğu ənənəni davam etdirirlər və onların tək bir qayəsi var. Burada milli adət ənənələrimizi davam etdirmək. Elat bayramınız mübarək olsun. Çox sağ olun. Allah razı olsun. Sağ olun. Təbrik edirik. Bugün bura gələn minlərlə insanı təbrik edirik.
babasım qara bağlıdır. Nəfəsi gül qoxuyan, bülbüldür, yoxsa insan, belə qaynar oxuyan. Bu nə gözəl nəğmədir, bu nə şirin avazdır. Dinləmək istəyirik, şeyh vaxtımız azdır. Elat bayramımız mübarək olsun. Şu an Elat dinləyir, Borsalıya, Armutlu yaylasına öz yurdumuzə xoş gəlirsiniz. Ağlama gözünü yaşına kurban.
istəyəli Elat pərəstişkarları, Elat evlatları, Elat çocuqları, Elat ərləri, ərənləri, Elat dünyası. Bugün Elatımız öz qara zurnası ilə, öz qara sazı ilə, öz uza sözü ilə dağlar aşıb, deryalar keçib, gəlib bu gözəl bir məkanda bərqərar olubdur. Burada bugün Borçalının çox dəyərli oğlu, dəyərli ziyalımız Süleyman bəy buradadır. Mən istəyirəm ki, Süleyman bəy özünlə bərabər burada məclisimizdə iştirak edən bir Kəlbəcərli balasını da təqdim eləsin. Öncə öz sözlərini desin, sonra da sözü sözlə və sazla davam eləsin. Çox sağ olun Osman bəy. Yenə də həmcəşiyimi coşqun görürsünüz. Sizi coşqun görəndə mən də coşuram. Bütün Elat iştirakçılarını salamlayıram. Zaman-zaman Borçalı cəmiyyəti təkcə Borçalıya köklənmədi. Azərbaycana, Dərbəndə, Təbrizə, Qazaxıstana, Türk dünyasının bütün bölgələrinə öz nümayəndəliklərini göndərdi və bugün uzaq Skandinaviyada, Türkiyədə, Qazaxıstanda, Rusiyada, Təbrizdə bizim Borçalı cəmiyyətinin dayaq dəstələri var, onlar da gözəl fəaliyyət göstərir. Ürəkləri buradadır hamısı. Və bu gündə çox gözəldir ki, Kəlbəcər Aşıq Məktəbinin yetirməsi bir gözəl sona Ozan Aşıq, Qızqayı Kəlbəcəri ilə Borçalıdadır. Düz 10 il bundan əvvəl o məndən xahiş eləmişdi, bir dəfə də gəlmişdim sizə elə bilirəm. İlk dəfə. Gəlib-gəlib olub burada. Və Osman bəy, mən arzu edirəm ki, bu Elatın, bu bayramın bir günü də Kəlbəcərdə keçirilsin. Söz saza verilir Qızqayı Kəlbəcərli, eşq olsun. Hamınıza minnətdaram, ürəyim doludur. Amma hamınızın yaralı yeri bir qaralar. Uğrunda nahaqdan döyüşsələr də, başına yüz kələk nə etsələr də, adını yüz dəfə dəyişsələr də, dəyişməz ünvanım, dəyişməz adım, doğma ana yurdum, can Qarabağ. Gördülər hər yerin başdan qızıldı, sənə o günlərdən quyu qazıldı, neçə səlnamələr səndən yazıldı, yağlar əlində gedən qurbanım, doğma ana yurdum, can Qarabağ. Neçə oğulların qanı töküldü, neçə yiğidlərin canı əkildi, qız qayıt varlığın dara çəkildi, elə yaralısan, yaralı canım, doğma ana yurdum, can Qarabağ. Yəni bu ana yurdum. İsti nəfəsindən yazmasam olmur. Süyür ayağında ilişib qalan ofsu tələsindən yazmasam olmur. O yalçın qayada kimimsə qalıb, hissimi, duyğumu kəməndə salıb, palıd ağacının seyrinə dalıb, sinar şölgəsindən yazmasam olmur. Eşk olsun, Qızqayı Kəlbəcərli, gecəsin. Abələr qucağından ayrılıram, qucağından ayrılıram. Ana dağlar salamak qal, salamak qal, dərdin alın. Qalb qal, lay lay lay, dərdin alın.
başımı çevrilmişəm. Mən ağsız yatan meram, səndən ara ay gözəlim, mən ağsız yatan meram. Vurmuram atar çiçək, acöylərdən inən mələk, vur istəmin qarısın çək, mən qarısız yatan meram. Belə də gözəl olarmı? Şimdi gələm səkən nə gözəl çəkir? Üz-üzə, göz-gözə sehirlənmişik. Nə mən göz səkirəm, nə gözəl çəkir. Gülər gözün gözəllikdə bizəsən. Bu gülkəndə bir mən olan bizəsən. Gül üstündə ariyə bax, bizəsən. Gör gülün nazını nə gözəl çəkir. Nə gözəl. Ayaz sen de salamak kal, lay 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 lay, sana lay lay, bir de lay lay. Ozanlar ozanı mədəd coşundan dəyəcəm. Yenə qılıncını yaman çəkir. Duman dağlara dağlara. Dost istəyirəm verə ümid. Cuman dağlara dağlara. Armutudan keçmək gərək. Göybulaqdan ismək gərək. Heç olmasa köçmək gərək. Bir an dağlara dağlara. Gəl dağlara səşilsin sən, bayram etsin yaylaq səmən, Abbas şirindir mədəddən, inən dağlara, dağlara. Bu il yenə özüm açdım, bizi dağlara dar, bu gün dişin oldu, bilmədim. Bu gün yenə özümü mən açmışam, yox gəlmədi. Bu gün yenə açacağım. Hadi başlayalım sen Allah saçları bir ben. Güzellik karşısına. Biz gelmişiz yüzüm dağlara dağlara. Bu gün yine açacağım zığır dağlara dağlara. Tanrı özü çoktan verip uğur dağlara dağlara. Atam dedim, babam dedim, doğma elim, obam dedim, aya yurdum dedim, yuvam dedim, ağır dağlara dağlara. Ahmet oğlu gedem varsa, bağrı zeden zeden varsa, aya şehirlerde iten varsa, çağır dağlara dağlara, çağır dağlara dağlara. Öyle burada za, Abbas Abdullah'ı yada salacağım. Büyük ozanımız, görkemli, İsmail siyasi kadim, tanımış Türkolog, folklorşunos, her birimizin sevimimiz Abbas Abdullah yazır. Bu il yenə gedənmədim, özüm dağlara dağlara. Görən gedib çatacaq mı, sözüm dağlara dağlara. Şirim yaban dumanlanıb, güz azalıb, can sözalıb. Nə vaxt ki həsrət qalıb,
gözüm dağlara dağlara. Atım yoxdur yəhərlənə, gəliş önüm qəhərlənə, yolum düşüb şəhərlərə, izim dağlara dağlara. Gönlüm yenə qanatlanıb, uçur dağlara dağlara. O boyda şəhəri qoyub köçür dağlara dağlara. Gözləyir sərt yoxuşları, bahar donlu naxışları. Şimşək gözlü baxışları saçır dağlara dağlara. Sevgi qana qopan kimi, ruh bədəndən qopan kimi, rəşid imkan tapan kimi, qaçır dağlara dağlara. Eşk olsun Rəşid Azərə, təşəkkür edəm, Allah var eləsin. Kəlbəzər gözəli. Yar gərək yarın gələr günə, qalayan maraya qara. Sən bizim borçalların boyuna böyük bir güc qoydun. İnşallah borçallar da bu sazla Kəlbəzərdə bu şehrin, bu havanın cavabını qaytaracaq. Eşk olsun, çox sağ olun, təşəkkür edirəm. Süleyman müəllim sözünə güc olaraq bir söz demək istəyirəm ki, Qarabağın gözləri hələ də yollardadır. Çünki vətən torpağı hələ yad əllərdədir. Gün o gün olsun ki, bugünkü bayramlarımızı Şuşada, Laçında, Qarabağ torpaqlarında keçirək. Eşk olsun sizlərə. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Eşk olsun. Siz ayaq, nə eləyək? Bax, belə baxdı. Hər darıxla hər şeyi həll edən vaxtdır. Bir gün gülə-gülə qayıdacaqdır Süleyman müəllim, ağlaya-ağlaya köçən Kəlbəcər. Arzu edirəm ki, bizim el-obamız hamısı birgə, sürüliyinlə birgə Kəlbəcərdə qeyd edirək bu elət bayramımızı. Çox sağ olun. İnşallah Allah sizləri var eləsin. Kəlbəcərdə, Qarabağda, Təbrizdə bu məclislər davam edəcək. Hər birini sağ olun, təşəkkür edirəm. Möhtərəm. Elat ürəklilər, elat duyğurular, elat mənəviyyatlılar. Bir daha gözümüz aydın olsun bugünkü günümüz münasibəti ilə. Bəsin həm qızın nəzərinizə bir şey çatdırmaq istəyirəm ki, təkcə sazı ilə, sözü ilə yox, bütün varlığı ilə, canı ilə, qanı ilə buyurdum bağrından fışqırıb axın. Qan kimi bu dünyaya gələn bizim bir nargiləmiz var. Sazımızın nargiləsi, sözümüzün nargiləsi, özümüzün nargiləmiz, elimizin, elatımızın nargiləsi. Sazımızın səsini bütün Avropaya yayan, bütün dünyaya bir daha deyən ki, hər şey borçaldan başlayır. Allah Teala ilkin olaraq borçalı yarattı ki, dünyaya örnək olsun, nümunə olsun, sazı ilə, sözü ilə, adamları ilə. Və bugün Nargilə balamız buradadır. Nargilə, sazın bugün dinməlidir, sözün bugün dinməlidir, özün bugün dinməlisin mənə. Allah. Bayramın mübarək olsun. Sizə qurban olum, hayırlı günü. Gəldi
duyub gedirəm. Arzularım, diləklərimdir gövhər. Bu cənnət məkandan duyub gedirəm. Bir qımqımı, bir bayatı istədim. Mən bu eli, bu həyatı istədim. Yurda döndüm, halal dadı istədim. Ruhum qapsımı döyüb gedirəm. Şimdi!
başında şahlar üstə varan qoç qoroğludur. Bir sevgim var, göz yaşımı silmədim. Yersiz ağlamadım, yersiz gülmədim. Sənsən mənim, məndən alan Nargilə. Sazdı mənim, məndən alan Nargilə. Sağ ol, sağ ol, sağ ol. Sağ ol, Nargilə, sağ ol, sağ ol. Görürsən istəyim öz yanımdadır. Yeri, göyü, asmanı yaradan. Haqqın haqq məqamı düz yanımdadır. Ömürlük mürgüdən oyanan ışıq. Nuru ilə bəmbəyəz boylanan ışıq. Könüldən könülə oyanan ışıq. Payız yanımdadır, yaz yanımdadır. Qorquqdan yadigar zərmişan olan, eşq ürəyində kəhkəşan olan, Tanrıdan güllüyə ərmənan olan, ruhumun sığalı saz yanımdadır. Ruhumun sığalı saz yanımdadır.
deməkdir. Elat vətən deməkdir. Elat bayram deməkdir. Elat vətənə və yurda baş əymək deməkdir. Vətən boyda vətən olan, özü boyda Borçalının adına, sanına, şanına, şöhrətinə, ləyəqətinə layiq oğlu, Borçalının Borçalı oğlu Ramiz Bəkir hüzurumuzdadır. Ürəyi, qəlbi Elata bağlı, istəyi, diləyi yurda bağlı və yurt boyda bir heykəl olan Ramiz Bəkir bu gün Elatın gözəl bir məqamında söz demək istəyir. Buradadır, o bununla sübut edir ki, mən həmişə buradayam, elimdəyəm, elimin içindəyəm, elatımdayam və bu yurtda bitmiş bir heykələm. Bu heykəl var olsun, necə var elə qalsın. Ramiz bəy, buyur. Elat haqqında, Borçalı haqqında, Borçalı cəmiyyət haqqında ürək sözlərim. Ən öncə nə xoşbəxtdir ki, biz bu günləri yaşayırıq. Bu bizim milli düşüncəmizdir. Bu bizim qan yaddaşımızdır. Biz uşaqlığımızda bu təmtərəqi yaşamışıq. Zaman zaman bizə bunu unutturmaq istəyirlər, amma şükürlər olsun ki, bizim qan yaddaşımız buna imkan vermir ki, biz öz keçmişimizi, öz milli adət-ənənələrimizi, öz milli dəyərlərimizi unutmayaq. Bəli, Borçalı türklərinin arandan dağa köçü, dağdan arana köçü, bax belə təmtərəqli olmuşdur. Yaxşı yadımdadır, mənim uşaqlığımda biz İrəvan dağlarımıza çıxardıq. O dağlarda bir neçə gün yol gedərdik, dağ yolu gedərdik. O dağ yolunda araba açımları əylənərdi arabalarımız. Orada erkəklər kəsilərdi. Orada bulaq başında toylar qurulardı, təmtərəqlər qurulardı. O günləri biz yaşamışdıq və ixtiyarımız yoxdur ki, biz bu həqiqətləri unudaq. Bugün bu bayrama, bu təmtərağa başqa cür don geyinmək istəyənlər var. Ancaq bilməlidir ki, bu millətin qan yaddaşıdır, bu bayramdır. Gürcüstanda hər il yüzlərlə müxtəlif bölgələrdə belə bayramlar keçirilir. Gürcü qardaşlarımızın, başqa millətlərin nümayəndələrinin dağdan əlaqədar olaraq. Biz də sadəcə olaraq yığılıb bayram edirik. Burada bütün millətlərin nümayəndələri var. Gürcü dostlarımız iştirak edirlər və bizim sevincimizi bölüşdürürlər. Var olsun bugün bizim dövlətimiz, dövlətçiliyimiz, Gürcüstanın müstəqilliyi, müstəqil Gürcüstan Respublikamız, vətənimiz ki, bizə imkan verir ki, öz milli adətlərimizi yaşadaq, davam elətdirək və bu bayram daha da inkişaf eləsin, daha da bir geniş müsait alsın və hər il bura müxtəlif, dünyanın müxtəlif yerlərindən bizim qonaqlarımız gəlir. Bugün də qonaqlı qaralı şükür Allaha görünür. Həmişə belə olsun, axarlı olsun, baharlı olsun, davamlı olsun. Bu yurdun gözəlliyi bizik, bu vətənin gözəlliyi bizik. Heç vaxt bu yurd bizsiz olmasın. Həmişə burada səsimiz gəlsin, toyumuz vurulsun, sazımız çalsın. İstəyənimiz şad olsun, istəyənməyənimiz kör olsun. Eşq olsun bu vətənə. Var ol, var ol, var ol. Ramiz bəy, bizə cümlə də sormaq istəyirəm səndən. Buyurun. Bu il Elat bayramının 9-cu ilidir, il dönümüdür. Yəni, Borçalı cəmiyyətinin təşkil elədiyi yenidən özümüzə qayıdışın. Qarşıdan 10 il gəlir, 10 illiyi gəlir. Mən Elatı buradan böyük məhəbbətlə hörmətli başqanımız Zəlimxan bəy salamlayıram. Müəyyən məqamlara görə bugün onun yolunu kəsiblər, onun yolunu Allah açacaq inşallah. İnşallah. Mən ümid edirəm ki, gələn 10-cu il Elat bayramımızda Zəlimxan bəy bizdən olur, onun qəlbi də, özü də, canı da bugün buradadır, bu torpaqdadır inşallah. Və biz qonuşacaq, bu qarşısı alınmazdır. Elat bayramının qarşısı alınmazdır. Bir daha deyirəm, bu milli yaddaşımızdır, bu bizim milli varlığımızdır. Bu əninə davam edəcək və davamlı olacaq. Mən bunu əminəm və inşallah gələcəkdə bizi anlamayanlar da anlayacaq ki, bu vacibdir. Eşq olsun, var olasınız. Eşq olsun, eşq olsun, Ramiz bəy. Var olun. Halal olsun. Tamam, tamam. Allah var eləsin. Bayramımız mübarək olsun. Elat bayramımız mübarək olsun. Həmişə
Bayrağımız uzun olsun. Yurdu sevmek, vətəni sevmek, torpağı sevmek. Bir-birimizə sevgi, saygı Allah bizə kısmet eder. Sağ olun. Yurdu sevin, milleti sevin, kökü soyun. Sağ olun. Sağ olun. Kanalınızı sizindir. Allah bunu bize verir. Sen bir bayrak verin. Bir bayrak verin. Yok, bayrağı da bulansınız. Darba, bura bizim en büyük bayrağımızdır. Bu ne yapar? Bu kampanyadan Allah var olasın. Bayramımız mübarek olsun. Hoş geldin. Gel buraya. At Muraz kapıya zaptarı çekiyor usta olsun. Bu mangalı atlar götürür. Ha. Efendiler. Gelin bu tarafa alın. Burada karpuz var aynı zamanda. Ben bir dilim karpuz yiyeceğim. Bayramımız mübarek olsun. Dağını keseceğim. Allah böyle böyle bayramlar kısmet eylesin herkesi. Yüreğiniz var olsun. Elimiz, obamız. Allah bu elim, obayı, bu yurdu bize verip biz de borcumuzu yaşadık. Bizden gel bu darbazlar yanına. Cedeş. Gel lan gel, gel. Hilman Bey gelin. Ben duru alayım. Bayramımız mübarek olsun. Astıra bir de geçeceğim. Elat bayramımız mübarek olsun. Borsalı Cemiyeti'nin idare heyeti, aktifler, ziyarlar. Hamsi sizinle bir yerde değil. Böyle bayramlar daim olsun, ebed olsun. Darvaz yeniden kazanacağız. Darvaz yurda bağlanmak demek. Darvaz yeniden Azerbaycan'a selam. Darvaz'dan bütün Borçalı'ya Türk dünyasına selam. Osman Bey, Kemal Piriyev Leningrad'dan gelip. San Petersburg'dan gelip. Darvaz'dır. Bu bayrama göre gelip San Petersburg'dan. Ben kaşelim bir alkışlayak. Alkış, alkış. Ve gün o gün olsun ki Petersburg'u darvazlaştır. İnşallah. Ve ben emin ediyorum. Yüvet Bey yakınca Osman Bey. Hamınızı emin ediyorum. Her zaman Sankt Petersburg'a ağınızı koyarsınız. Bütün Sankt Petersburg vilayette Kemal hemşe sizinlendi. Günün 24 saat. Kemal'in Kemal'ine kurban olarak. Bayramımız mübarek olsun. Bayramımız mübarek olsun. Bayramımız mübarek olsun. Biz Borçalı Cemiyeti olarak Bakı'dan Zelimhan Mehmet'in salamı getirmişiz size. Bu elatı yeniden elat veren oğlun cemiyetinin üzvleri, idare heyetidir, oradan gelen konaklardır. Ve bu eli sevenin her birine bizim canımız kurban olsun. Yurdunu, yuvasını, vatanını kimseye mi? Mübarek olsun. Yurda sevgi var ki hamı bugün buradadır. Eylesin, eylesin. Allah hoşunuz olsun, bayramımızın bayramı olsun. Müşteri tebrik edelim. Oturmuş yanınızda yık sizin bu diyor inşallah. Bayramımız mübarek olsun. Sağ ol abi, sağ ol. Elat bayramınız. İnşallah hemşe iyulun 26'sında sizleri, anamızı, sizi buralarda görey. Mübarek olsun. Sağ olun. Her zaman böyle şuk olun. Var olun. Allah size can sağlığı versin. Hamasa birinci bayramlarda siz iştirak edersiniz. Geldi, geldi, çamağını geldi, geldi. Size kurban olun, canınız sağ olsun. Hoşbaht olun, yaşayın. Elimizin, obamızın, yurdumuzun sağlığı olsun. Aya kadan alarım senin, eşk olsun. Var ol. Azerbaycan elinin sağlığı olsun. Var ol, var ol. Borçalı var olsun. Bu yurt var ol. Baş kesit var olsun. Görey dağlar, sana ziyarete gelmişim. Kabul eyle mehmanın oğlum dağlar. Derim deste deste gülümü koysan bir seyrine varayım dağlar. Sen dumanın geçsin başından, eğilsen öperem kaşığından. Söhbet açan yoktu yaşından, igitler oylağı olandı dağlar. Aysama koy bir dağları çekeyim. Üç yanın kemer kaya, alt yanın deve boyunu. Kef üçün kesirler emlik koyunu. Ağır kalim üzül senin adın nedir tezde? Rüfet, Rüfet. Ay Rüfet, ne kadar konağın var bilir sanımız sayını. Kaçaklar kalası olandı dağlara. Yaşa, yaşa, yaşa. Halal olsun. Kaçaklar kalası. Halal olsun, halal olsun. Dağlar.
Nə qədər qonağı var, bilərsən sən. Bugünkü elatın günüdür, qaymağıdır. Sənin adın nədir? Beyşdir. Ay, beyş, sən nə zulmsanmış. Halal olsun. Bu şehri burada sürer. Yaşay, yaşay. Haradasın da? Bərba, sənin bu şehrin, sənin o qaymaq oldu canımsın. Ay, beyş, gəlsən qardaş olaq. Sənin o çalbığınla, bu çalbığı gəlsən bir ötüşkəndir. Gəl elə bir də bir qardaş olaq. Ha, eşdinizmi? Beyşlə mən büyündən qardaş olduq. Allah sizi qar eləsin. Şahitliyi də başda sənsən, Rüfət bəydir və bütün borçalı cəmiyyətidir. Allah qismət eləsin. Gələn il bugünkü günü Veysnə Osmanın qardaşlığının dastanıdır. Bu Borçalının birliyi deməkdir. Yaşa. Tamam. Kəndin hansıdır? Mən Armudluyam. Ay, Armudlu yiyin sən. 100 yaşayın, yaşayın, yaşayın. Gələcək hamısı sizdən olsun. Siz də bizim. Mən sizə nə hörmət edim, Armudlu. Sağ olun, bir daha bayramımız mübarək olsun. Sen şehrin var, bir var mı? Dağlar koynunda, uca zirvədə yerləşən gözəl kətin armıqdır. Nə aman qonaq sevən, qonaq pərvərdir. Hər tərəfi, bağçadır, bağdın armıqdır. Meylin məzəli dərələri var. Yaşlı qardan heç əsi olmur qar. Onu da bildim, düşmanın özünə görübdür da, olubdur da. Çünki dərdlərə dərməndir, suların armıqdır. Baş keçiddən xarı dağdır, dərədir. El qədir bilməyən insan deyil, gədədir. Ey düşkün vey, səlindəki buna badədir. Ulu babalarımızdan qalmış amandı, yurd amanatı, bir də yurd amanatı. Sağ ol. Öpərəm hamınızı, təşəkkür. Aya yurdu ve qurban olun, aya səni, aya. Aya buna yurt, aya yurt belə olar, yurdu qəbladı, tutardınız. Bax, sizə qurban. Kəbli cürdü qəbladı, kəbli cürdü. Dədə, bir-birinizdən yarıyasız bir ömür. Qocalasız, qarıyasız bir ömür. Bu vətəni qoruyasız bir ömür. Elat bayramınız mübarək olsun. Sağ olsun, Allah sənə olsun. Deyirəm, sağ olun, canınız sağ olsun, həməşə gülə-gülə belə elət bayramına gəlib, getirib gedəsiniz, sağ olun. Sağ olun, sağ olun, Allah Allah. Onu siyir. 2009-cu ildən etibarən hər il iyulun 26-sında məhz burada, Armudlu yaylasında böyük səhnələr qurulurdu. Azərbaycan, Türkiyə və Gürcüstan bayraqları dalğalanırdı. 2016-cı ildən etibarən o bayramın adı dəyişildi, indi hal-hazırda yerli hakimiyyət o bayramı özü qeyd eləyir. Amma bura gələnləri biz səhər saatlarından buradayıq. Hər kəs elat eşqi ilə gəlib. Hər yerdə saz səsi, zurna səsi, balaban səsi, davul səsi eşidildi. Burada cıdır biz şahidi olduq. Gənclərin at yarışlarının şahidi olduq. Biz inanırıq ki, bu dağlarda yenə də o üç bayraq, yenə də yanaşı dalğalanacaq. Çünki elat hər zaman dostluğun, qardaşlığın rəmzi olub və bu dağlara əlavə bir rəngarənglik bəxş eləyib, əlavə bir ruh bəxş eləyib və inanırıq ki, bu dağlar bir daha elat şənliklərinin, elat bayramının burada rəsmi şəkildə üç ölkə rəsmlərinin iştirakı ilə elat şənliklərinin keçirilməsinin şahidi olacaq. Amma bir daha təkrar edirəm ki, elat ənənəsi yaşayır. Elat ənənəsi bax bu Armudlu meşəsində yaşadı. Bu gün biz onun bir daha şahidi olduq və hələ də o ənənə bu insanlar tərəfindən istər Dmanisi əhalisi, istər Borçalı əhalisi, istər Gürcüstanın ayrı-ayrı nöqtələrindən gələn, dünyanın müxtəlif nöqtələrindən gələn, Türkiyədən, Avropadan gələn insanlar tərəfindən elat ənənəsi yaşayır və şübhəsiz ki, yaşayacaq.